Elçin Quliyevin Məbəd filmini mən almışdım. Çox gözəl, professional idi. Yəni mən onu festivalda baxmışam, Stokholmda baxmışam, YouTube-da baxmışam. Çox gözəl bir filmdir. Yəni bu yaxında da Namiqin Ol filminə baxdım. Orijinal bir film. Bu arada bizim YouTube kanalında Ol filmi haqqında qısa bir icmal da var. Axtarsanız kanalda onu da tapa bilərsiniz. Siz İsveçdə yaşayırsınız və ara sıra bura gəlib gedirsiniz. Hazırda bizdə fəaliyyət göstərən rejissorlardan, yəni sizin vaxtınızdan fəaliyyət göstərən yox, gənc rejissorlardan və tam metrajlı film çəkənlər, seriallarda rejissor olan rejissorlardan kimi tanıyırsınız? Rövşən İsaqı mən yaxşı tanıyıram. Rövşən İsaq bizim dövrümüzün rejissorudur. Rövşən İsaq çox məsuliyyətli, çox gözəl filmdir. Yeri gəlmişkən onun aktrisa filmi çox, başqa aləmdir. Başqa bir aləmdir. Doğrudan deyirəm. Yəni onun aktrisa filmi ilə serialları arasında fərq çoxdur. Rövşən İsaqı mən tanıyıram. Kənan dostumdur, Kənanla işləmişəm mən. Mahmudovdan. Kənan MM Mahmudovdan, bəli. Kənanla yaxın münasibətimiz olub. Çox yaxşı oğlandır. Çox yaxşı da eşitdim onun Öcəyana deyəsən o çəkib. Nə çəkib? Onun filmini baxmamışam. Təəssüflər olsun. Kliplərinə baxırdım. Kənan çox qabiliyyətli rejissordur. Onu bilirəm. Öcəy ananı mən yanılmıramsa Kənan MM çəkməyib. Yox, Kənan MM serial deyil. Amma yəni, olub bir serial olub. ATV kanalında yayımlanıb. Sonra bu yaxınlarda Fariz adlı bir rejissor, düzdür, onu tanımıram, adını oxudum deyəsən Fariz idi. Əbədi Ezamiyyət sənədli bədii film çəkmiş, Demokratik Respublika haqqında, Paris sülh müqaviləsi haqqında film çəkmişdi. Çox gözəl bir filmdir, sənədli bədii film. Fuad Əlişovun da bir filmi vardı. Baxmamışam. Yeni çəkdi və YouTube-da var artıq o film. Baxaram deyərim. Fuad Əlişov o vaxtında çox gözəl kliplər idi. Ülviyyə Könündən bunların fantastik klipləri vardı. Yəni mən yenə də deyirəm, Ülviyyə Könündən bunların tandemi çox yaxşıdır, çox yaxşı. Klip demişkən mən sözünüzü kəsirəm. Yeni filmlər dalğası ki başladı, film seçənlər. Əsasən bunlar oldu klipləri seçən rejissorlar. Siz nə cür düşünürsünüz? Yəni klip rejissoru filmi də eyni uğurla çəkə bilərmi, yoxsa klip rejissoru ayrı olmalıdır, film rejissoru ayrı olmalıdır? Yox, ayrı olmanın söhbətində mən qarışmıram. Yəni o düzgün deyil. Əgər onda güc gəlir, məsələn, əslində baxanda dünyaya götürəndə qısa metrajlı filmləri çəkmək daha çətindir, nəinki böyük palma metrajlı filmləri çəkmək. Amma o rejissor özündə güc tapırsa, ona inanırsa ki, mən çəkinəm onu və daxildən və bilir ki, bu yaxşı, təbii ki, hər adam özünə inanır və başlayır bunu eləməyə, amma çox zaman uğurlu alınmır. Bu, yəni bu klip rejissoru ilə, kino rejissoru ilə aiddir. Bu adamın gərək bu film hazırlığı olsun, ondan sonra o filmləri çəksin. Film hazırlığı olsun. Mən yenə də dedim ki, bayaqlarda bizdə bəyədim, sizə də deyirəm. Gərək filmdən anlayışı olan adamlar, rejissoru məktəbini qutaran adamlar rejissoru film çəksinlər. Yəni o təsadüfi adamların film çəkməsi. Yəni siz onların uğuruna inanmırsınız. İnanmıram. Mümkün deyil inanmıram. Ki, belə bir hər hansısa bir insan rejissorluq təhsili olmadan. Yox, rejissorluq təhsili yox. Rejissorluq sənətindən anlayışı olmayan. Ha, yəni aktyor çəkə bilər yaxşı film. Çəkə bilər. Yəni əgər aktyorluqsa o yaxşı film çəkə bilər. Ona mən şübhəm yoxdur. Və yaxud da uğursuz film. Yəni bu sahənin içində olan bir adam olmalıdır. Bu sahənin içində olan bir adam olmalıdır. Çünki rəssam yaxşı film çəkə bilər. Məsələn, mən bir adamı deyim, Rüfət Əsədov. Bir adam, Rüfət Əsədov tamam başqa bir sahənin adamı olub. Amma Rüfət Əsədov o qədər oxuyub, o qədər yəni təhsilli, akademik səviyyədə onun təhsili var artıq. O, gedib universiteti rejissorluq qutarmayıb. Əvvəl bu hazırlaşıb bu adam, ondan sonra film çəkib. Uğurlu da işləyib. Sənədli filmlərdə təbii ki, uğurlu da işləyib. İndi bilmirəm, bədii film onu nə qədər də çəkib, amma çox uğurlu bir sənədli filmlər çəkib. Məsələn, Rüfət Əsədov mən deyirəm. Yəni, bu belə sahədə heç olmasa təhsilini artırmalıdır. Heç olmasa özünü və. Hə, bir də var filmlər, Səməd bəy, bir də var filmlər Azərbaycan tamaşaçısına yönələn filmlər. Bir də var dünya tamaşaçısına yönələn, iki ayrı-ayrı şeylərdir. Bunları qarışdırmıyor gələ bilmirəm. Hə, kassa, pul qazanmaq istəyirsə. Komersiya filmləri. Komersiya filmləri deməzdim. Yəni, komersiya filmlərinin içində kifayət qədər ciddi filmlər də var. Yəni, dünyada götürəndə. Amma kassa, məsələn, gətirən filmlərdə. Amma bir var ki,
bağışlayın məni bu ifadəyə görə, bayağı temaları götürsən, neyinirsənsə, elə lic bir tamaşaçı baxsın, lic bir tamaşaçı pul, amma pul gəlsin, əsas məsələ pul gəlsin. Amma belə bir şey də var da, əgər bir film pul gətirməsə, özünü doğrultmasa, artıq növbəti film üçün maliyyə olmur. Yəni, film də artıq uğursuz sayılır və gələn dəfədə həmin o filmi seçən rejissorsan bir şans olmur. Reallıq budur ki, yəni kassa cəhətdən uğurlu olmasa növbəti film seçməyə şansı azalır və bu 5-10 ildə uzana bilər növbəti filmi. Namiq Ağayev bu bunun cavabını verib oldu. Birinci baxışda onları necə döyürlər içində. Yəni Namiq Ağayev bunun cavabını verib, yəni artıq onu göstərdi bizə. Yəni ki belə də ola bilər. Yeni gənc aktyorlardan kimləri tanıyırsınız? Yəni, kimin sədası gəlib sizə satıb, sırf yeni həm filmlərdə çəkilən, həm ola bilsin teatrda rol alan aktyorlardan? Uğur qazanan filmlərdə. Məsələn, ben Moskvadan bir serial göstərilirdi, o seriala baxdım, orada İlqar Məmmədov adlı bir adam var idi. İlqar Moskvada, çox xoşuma gəldi olan. Moskvadakı serialın adı yadımdan çıxıb idi, çox şeydi. O məsələn, o mənim xoşuma gəldi, çox belə şey. Yenə indiki aktrisalar içində, Günel Məmmədova çox potensialı olan aktrisadır. Çox olduqca yüksək potensialı olan aktrisadır. O, məsələn, o dünyanın hər yerində, məsələn, mən film çəksəm İsveçdə, İsveç aktyorlarından Günel çağırırım ona. Yəni, bu qədər səviyyəli bir aktrisadır. Planınızda var, nəsə İsveçdə nəsə bir film seçəsiniz və... Konkurensiya çox böyükdür. Yenə deyim, yəni konkurensiya çox böyükdür. Mənim də artıq 50 yaşdan yuxarı yaşım var. Yəni, konkurensiya yenə də orada İsveçli, mən heç vaxtı İsveçliliyi olaraq film çəkə bilmərəm, yəni indi çəkə bilmərəm. Mənim uşaqlarım çəkəcək, onlar artıq İsveçlidir. Yəni o mədəniyyəti artıq... Artıq, onlar artıq İsveçlidir, yəni onlar artıq orada anadan olublar, orada böyüyüblər, orada təhsil alıblar. Onlar üçün Azərbaycan ikinci vətəndir, mənim üçün İsveç ikinci vətəndir. Yəni onu mən deyim sizə. Amma müştərək filmlər. Mən nə oluramsa olum orada Azərbaycanlıyam. Yəni mən var belə bir şey planda. Bəli, var. Nə janrdadır? İndi açmaq istəmirəm, amma var. Ola bilər melodram olsun, ola bilər kriminal olsun, kriminal da olsun. Amma mən indidən onu açmaq istəyirəm ki, atlanmamış optimə biraz düzgün deyil. Yəni biraz belə deyək də məsuliyyətsizlikdir və yaxud da biraz tezdir yəni. Düzgün olmadı. Düzgün olmadı. Hələli məsuliyyət, mən o şeyi danışmaq istəyirəm hələ. Amma müştərək film çəkib iddialıyam ki, festivallarda olacaq. İnşallah. Elə. Yekun olaraq mən son bir şeydə soruşmaq istərdim. Yəni bu videonu izləyən gənclər üçün, o gənclər üçün ki, onların marağı var. Yəni bəlkə də incəsənət universitetində oxumurlar və yaxud da deyək ki, iqtisadiyyat hüquq sahəsində təhsil alırlar, amma istəyirdilər ki, film sektorunda çalışsınlar, rejissor kimi, operator kimi və yaxud da ssenari yazmaqla məşğul olsunlar. Onlara nə məsləhət görərdiniz? Onlara birinci məsləhət görərdim ki, bacardıqları qədər praktik olaraq o çəkiliş meydançalarında utanmadan iştirak eləsinlər, epizodik rollarda oynasınlar, massovkada oynasınlar, pulsuz, gəlsinlər massovkada, öyrənsinlər o sənədi. Onun işini, rejissor, yaxud da rejissorun gəlsin yanında, məni praktikant götür, yəni pulsuz. Təmənnansız daha doğrusu, belə deyək, təmənnansız gəlsinlər, bu Kuxunyanı, məktəbi öyrənsinlər. Və yaxud da Namiq Ağayev indi bir dəqiqə o adlı kukla teatrı yaradır. Geçsinlər onun yanına, məsələn, orada praktika geçsinlər. Məsələn, teatrlara geçsinlər, praktika geçsinlər. Kino, teatr, ona görə deyək, teatr deyirəm ki, aktyoru teatr yetişdirir. Kinoda, yəni, aktyor olmaq fikirləri varsa teatrdan geçsinlər. Teatrdan başlamalıdırlar, teatrdan başlamalıdırlar. O üçün deyil teatr aktyoru olsunlar. Teatrda plastikanı öyrənsinlər, aktyor olmaq, rejissor olmaq istəyirlərsə oxusunlar. Oxumaq, rejissorun ən əsas məsələ kitab oxu, kitab, oğlum kitab. Kitab vacib məsələdir, fərqi yoxdur. Bədii ədəbiyyat nə qədər çox olsalar, nə qədər dünya görüşləri çox olsa, kinoya baxanda da artıq onu görəcəklər, bu qədər. Çox sağ olun, minnətlərinizi qatlardığınız üzrə. Kanalın izləyiciləri, siz də bundan sonra da maraqlı videolarımı izləmək istəyirsinizsə, kanala abunə olun və orada bildiriş düyməsini də aktiv edin ki, kanala video işləyən kimi sizə xəbər gəlsin. Və əlbəttə ki, videonu bəyəndinizsə, onu like etməyi unutmayın. Bu qədər, hələlik.